Müğənni Gülay Zeynallı Instagramda paylaşımı ilə diqqət çəkib. Sənətçi səhifəsində Türkiyə gündəmini zəbd edən Bülent Ersoy'un atasının məzarı başında videosunu paylaşaraq onun söylədiyi ifadələrə şərh verib. O, Bülentin "Mən standart məzara sığmaram" cümləsinə "Hamımızın sonu bu torpaqdır. Çalışaq insan kimi düzgün, Allah qorxusu ilə yaşayaq. Mən çox haqsızlıq, hətta doğmalarımdan yalan və uğurluq gördüm. O insanları Allaha həvalə etdim" yazaraq reaksiya verib.